Salam, hörmətli Mərkəzi Gömrük Hospitalının Facebook səhifəsinin izləyiciləri. İlk növbədə hər birinizi salamlayıram. Bildiyiniz kimi bugün 2 fevral Gənclər Günüdür və bugün münasibətilə biz könüllülərin rolu mövzusunda bir canlı yayım təşkil etmək qərarına gəldik. İlk növbədə 2 fevral Gənclər Günü münasibətilə bütün gənclərimizi təbrik etmək istəyərdim. Gənclik böyük bir gücdür, qüvvədir, enerjidir və təbii ki, gənclərin cəmiyyətin inkişafında çox böyük rolu var. Gənclər bu rolu özlərinə könüllü fəaliyyət göstərərək əldə edirlər. Ona görə də bu mövzu ətrafında sizinlə söhbət aparacağıq. Siz də sizi maraqlandıran hansısa suallar varsa yazıb göndərə bilərsiniz və canlı yayın müddətində həmin suallara cavab veriləcək sizə. İlk növbədə başlamaq istəyərdim, könüllü fəaliyyət nə deməkdir? Könüllü fəaliyyət mədəni, sosial, ekoloji və iqtisadi problemlərin həllində hər hansı bir gəlir mənbəyi güdmədən göstərilən bir fəaliyyət növüdür və bu sahədə çalışan hər bir insan könüllü adlanır. Könüllülüyün yaşı, cinsi, irqi, dini yoxdur. Yəni, belə bir fərq yoxdur. Hər bir insan könüllü fəaliyyət göstərə bilər və könüllü çalışa bilər. Ümumiyyətlə, biz tarixə nəzər salsaq ki, könüllülüyün tarixi necə olub? Könüllülük tarixən 18-ci, 19-cu əsrlərdən etibarən müharibədə iştirak edən insanlara könüllü deyiblər. Lakin növbəti mərhələlərdə artıq könüllü sosial bir fenomen kimi formalaşmağa başlayıb və 1881-ci ildə ABŞ-da vətəndaş müharibəsi zamanı qadınların könüllü tibb bacısı kimi fəaliyyət göstərməsi nəticəsində Amerika Qırmızı Xaç Təşkilatı yaradılıb. Beləliklə, artıq səhiyyədə könüllülük anlayışı da formalaşıb. Ona görə bugün biz Mərkəzi Gömrük Hospitalı ailəsi olaraq sizinlə xüsusi önəm verəcəyik səhiyyədə könüllülük məsələsinə və bu məsələ ətrafında geniş məlumat əldə edəcəyik. Bildiyiniz kimi, müxtəlif sahələrdə könüllü çalışmaq olar. Bu, ola bilər sosial müdafiə ehtiyacı olan insanlarla iş üzrə könüllü fəaliyyəti, təhsil sahəsində, səhiyyə sahəsində, ekoloji mühafizə sahəsində, vətənpərvərliyin təbliğ olunmasında, sülh quruculuğu və s. Mən xüsusilə vurğulamaq istəyərəm səhiyyədə könüllülük sahəsində olan mövzunu və bunun ətrafında sizə ətraflı məlumat vermək istəyərəm. Ümumiyyətlə, səhiyyədə könüllülük nə üçün vacibdir və könüllülərin rolu burada nədən ibarətdir? Bu mövzunu araşdırsaq, birinci başlamalıyıq ki, səhiyyədə könüllülük ümumiyyətlə nə deməkdir və səhiyyədə könüllü olan insanlar hansı sahədə çalışırlar? Səhiyyədə könüllü olan insanlar xüsusilə sağlam həyat tərzinin təbliğ olunması istiqamətində çalışırlar ki, sağlam bir cəmiyyət formalaşsın. Sağlamlıq özü nə deməkdir? Sağlamlıq insanda hər hansı bir xəstəliyin olmaması yox, sağlamlıq insanın fiziki, psixi və sosial rifah halıdır. Demək ki, könüllü çalışan hər bir insan insanın fiziki, psixi və sosial rifah halının yaxşılaşmasında iştirak edir. Ona görə də bu çox vacib bir əhəmiyyətə malik olan mövzudur. Mən çox istəyərəm ki, suallardan sizin nəzərinizə çatdırım. Burada qeyd olunub ki, Şəhla xanım, salam, səhiyyənin idarə edilməsi sahəsində magistr tələbəsiyəm və könüllü fəaliyyətlə məşğul olmaq nə dərəcədə bu sahədə vacibdir. Ümumiyyətlə, səhiyyənin idarə olunması sahəsi və ictimai səhiyyə sahəsi üçün könüllü fəaliyyətin təşkil olunması və könüllülüyün təbliğ olunması çox böyük bir əhəmiyyətə malikdir. Çünki bu, gələcək bacarıqların inkişafı etdirilməsi üçün çox böyük vaciblik daşıyır. Ümumiyyətlə, könüllülüyün əhəmiyyəti barədə biz danışası olsaq, könüllülük bir fərdi, digərsə ictimai baxımdan bizə fayda verə bilər. Təbii, burada fərdi baxımdan deyəndə biz fərdi bacarıqların inkişaf etdirilməsini nəzərdə tuturuq. Yəni, təşkilati bacarıqların inkişaf etdirilməsi, komandada işləmək bacarıqlarının inkişaf etdirilməsi, nitqin və auditoriya önündə çıxış məsələlərinin inkişafı, bütün bunlar bir insanın kariyerasında çox vacib bir əhəmiyyətə malik olan məqamdır. İkincisi, ictimai baxımdan əhəmiyyəti ondan ibarətdir ki, hər bir fərd cəmiyyətdə
Hər hansı bir problemin həllində birbaşa iştirak edən insana çevrilir. Ona görə də öz sahəsi istiqamətində könüllü çalışan hər bir kəs öz sahəsində böyük bir təcrübə toplamağa qadir olur. Ona görə də çalışmaq lazımdır ki, əgər səhiyyə və səhiyyənin idarə olunması və ictimai səhiyyə sahəsində çalışırsınızsa, könüllü fəaliyyətə çox diqqət ayırasınız. Mən növbəti sualı oxumaq istəyərdim. Deməli, Şəhlə xanım, mən sizin təlimlərinizdə iştirak etmişəm, uğurlar arz edirəm. Mənə maraqlıdır ki, şəxsi inkişafda könüllülüyün rolu nədən ibarətdir? Ümumiyyətlə, könüllülük hansı bacarıqların inkişafına səbəb olur? Bəli, bununla bağlı artıq qeyd etdik biz. Şəxsi və fərdi dedim ki, hansı bacarıqlara səbəb olur. Mən könüllülüyün xüsusilə vurgulamaq istəyərdim. Beynəlxalq ədəbiyyatda soft skills, yəni uşaq bacarıqlar deyilən bir anlayış var. Könüllülük həmin bacarıqların inkişafına çox böyük bir təkan verir. Ona görə də əgər şəxsi bacarıqlardan bir söhbət aparsaq, burada mütləq şəkildə də komandada işləmək bacarığını çox yüksək vurgulamaq lazımdır. Ona görə də könüllülük bu fəaliyyətlərin inkişafına çox böyük bir töhfə verir, çox böyük bir dəstək olur. Mən gördüyüm, bacardığım qədərlə sualları oxumağa çalışıram. Növbəti bir sualı istəyərdim oxuyum. Avropada könüllülük imkanları tibb sahəsi üzrə varmı? Çox əhəmiyyətli bir mövzudur bu sahə. Bəzən gənclər düşünürlər ki, könüllülük imkanları yalnız yerli, yəni ölkə səviyyəsində mümkündür. Lakin könüllülük imkanları həm də beynəlxalq səviyyədə mümkündür və bu çox böyük bir təcrübə gətirir beynəlxalq təcrübənin öyrənilməsi aspektindən. Ona görə də yalnız tibb sahəsi üzrə deyil, təbii ki, müxtəlif sahələr üzrə beynəlxalq arenada da könüllülük imkanı var və bunu təşkil edən mühit Avropada könüllülük xidməti adlanır. Həmin xidmət vasitəsilə hər bir tələbə, hər bir gənc, 30 yaşına qədər olan hər bir insan könüllülük imkanlarından yararlana bilər, faydalana bilər və burada vacib məqam ondan ibarətdir ki, beynəlxalq arenada öyrənilən təcrübənin, əldə olunan təcrübənin ölkəmizdə uğurlu tətbiqi bu çox vacibdir. Ona görə də tibb sahəsi üzrə də hər hansı bir beynəlxalq layihədə iştirak edərək könüllülük təcrübəsi əldə edən hər kəs bunu ölkəmizdə tətbiq etsə, bizim üçün də çox böyük bir fayda olar. Növbəti bir sual istəyirəm oxuyum. Ekologiya sahəsindəyəm. Ekoloji sağlamlığın qorunması üçün könüllü çalışmaq səhiyyə sahəsi üçün nə dərəcədə vacibdir? Ümumiyyətlə, mən bir məsələni qeyd etmək istəyirəm ki, ekoloji sağlamlıq və ekoloji tarazlıq bizim üçün çox vacib olan bir məsələdir səhiyyə aspektindən. Çünki ətraf mühitdə baş verən hər bir dəyişiklik insan sağlamlığına təsir edir. Ona görə də ekoloji tarazlığın qorunmasında və ekoloji mühafizənin təşkilində iştirak edən hər bir insan, könüllü çalışan hər bir insan həm də sağlamlığın qorunmasında çalışmış olur. Ona görə də təbii olaraq ekoloji marifləndirmə sahəsində, ekologiyanın qorunması sahəsində də könüllü çalışan insanlar birbaşa olaraq səhiyyə ilə əlaqəli bir sahədə çalışmış olurlar və əslində onlara da səhiyyə sahəsində könüllü çalışan insanlar demək olar. Mən çox istəyərdim ki, növbəti bir sualı səsləndirim və bir məsələni qeyd etmək istəyirəm sualdan əvvəl. Bildiyiniz kimi, 2020-ci il Cənab Prezidentimiz tərəfindən könüllülər ili elan edilmişdi və məhz 2020-ci ildə Azərbaycan gəncliyinin və təbii olaraq həm də könüllülərin zəfəri kimi bunu qeyd etmək olar. Biz əbədi əzəli torpaqlarımıza qayıtdıq. Əlbəttə, burada orduya könüllü yazılan gənclərin, insanların çox böyük rolu var və biz bu zəfəri Cənab Prezidentimizin rəhbərliyi və ordumuzun gücü sayəsində əldə etmişik. Ona görə hər zaman könüllülüyün rolundan danışanda böyük həvəslə danışırdıq. Artıq biz həm də böyük qürurla danışacağıq. Çünki bizim könüllülərimiz vasitəsilə biz bu zəfəri yaşamışıq, biz bu qüruru yaşamışıq. Ona görə də mən zaman tapıb bu zəfəri bizə yaşadan hər kəsə də təşəkkür etmək istədim. Növbəti bir sualı oxumaq istəyərdim. Salam, mən hər zaman baxıram ki, siz mütəmadi maarifləndirmə işi tətbiq edirsiniz. Bəs siz özünüz könüllülükdə nə əldə etmişsiniz? Çox təşəkkür edirəm. Mən könüllülüyü çox böyük bir məmnuniyyətlə təbliğ etməyə çalışıram. Könüllülük insanın fərdi və
fərdi bacarıqların inkişafı ilə yanaşı, həm də insana çox böyük bir şəbəkələşmə gətirir. Yəni siz könüllü çalışaraq həm də müxtəlif sahələrdən olan insanlarla bir mühitdə olursunuz və onlarla təcrübə mübadiləsində ola bilirsiniz. Bu çox vacib bir əhəmiyyətə malikdir, çünki bu sizin həm də dünya görüşünüzün formalaşmasına səbəb olur. Şəxs olaraq əgər öz üzərimdən mən misal versəm isə, könüllülük mənə çox böyük bir təcrübə gətirib, ictimai səhiyyənin idarə olunması sahəsində və mən bugün könüllükdən əldə etdiyim hər bir biliyi, hər bir təcrübəni öz işimdə, istər komandada işləmək qabiliyyəti ilə olsun, istər çıxış etmək bacarıqları ilə olsun, rahatlıqla tətbiq edə bilirəm. Ona görə də böyük məmnuniyyətlə əlbəttə tətbiq edirəm. Növbəti bir sualı mən oxumaq istəyərdim. Sizə uğurlar arzu edirəm. Səhiyyənin idarə edilməsi üzrə magistr təhsili alan insanlara tibb sahəsində hər hansı bir töhfə verilmək üçün və ya tibb sahəsində hansısa bir nailiyyət əldə etmək üçün könüllülük şərt olmaqla ola bilərmi, nə dərəcədə əhəmiyyətlidir bu. Ümumiyyətlə, mən bu məsələ, bir neçə bu aspektdən suallar gəlir. Təbii ki, burada mən yenə də qeyd edirəm. Səhiyyə sahəsində könüllüyün təbliğ olunması əhalinin sağlamlığının təmin olunması üçün çox vacibdir. Baxın, mən sizə bir misallar çəkmək istəyirəm. Ümumdünya Səhiyyə Təşkilatının məlumatlarında qeyd olunur ki, hər il qeyri-infeksion xəstəliklər səbəbindən dünyada 36 milyon insan həyatdan köçür və bu qlobal ölümün 63%-ni təşkil edir. Və bu ölümlərin 14 milyonu 30-70 yaş arasında təşkil edir. Ona görə də qeyri-infeksion xəstəliklərə biz ümumilikdə baxsaq, baxarıq ki, qeyri-infeksion xəstəliklərin risk faktorlarından biri və yaxud da ən birincisi nədir? Tütün çəkmə. Bəs tütün çəkmə ilə bağlı rəqəmlər bizə nə deyir? Göstərir ki, hər gün sadəcə olaraq 13 min insan yalnız tütün çəkmənin yaratdığı hansı xəstəlikdən dünyasını dəyişir. Demək ki, biz əgər tütün çəkmə ilə bağlı maarifləndirmə işində aktiv iştirak etsək, əgər biz qeyri-infeksion xəstəliklərlə mübarizədə aktiv iştirak etsək, bu zaman nə əldə etmiş oluruq? Bu xəstəliklərin qarşısını almağa kömək etmiş oluruq. Ona görə də könüllü çalışmaq səhiyyədə hər hansı bir xəstəliklərin, hər hansı bir problemlərin həllində aktiv iştirak edən bir könüllüyə çevrilmək ümumi ölkə üzrə töhfə vermək deməkdir. Həm də BMT-nin 2030 gündəliyində də göstərilir ki, hər bir insan üçün bərabər və əlçatan səhiyyə xidmətləri olmalıdır və hər bir yaşda insanlar yaxşı bir həyatda olmalıdır. Ona görə könüllü çalışan insanlar hər bir könüllü, hər bir insanın sağlamlığına çox böyük bir töhfə verirlər, xüsusən də səhiyyə sahəsində. Növbəti bir sualımız var ki, canlı yayıma başqa bir hansısa platformadan baxa bilərikmi sonradan? Təbii ki, baxa bilərsiniz. Bizim sosial şəbəkələrdə olan ünvanlarımız, Facebook, Instagram ünvanımız, eyni zamanda YouTube şəbəkəmiz vasitəsilə siz bizim təkcə bu mövzuda yox, eyni zamanda digər mövzularda olan canlı yayımlarda rahatlıqla izləyə bilərsiniz, şərh yaza bilərsiniz. Bizim mütəxəssislər hər bir zaman həmin şərhlərə cavab yazır və sizin maarifləndirilməniz istiqamətində əlindən gələni edir. Növbəti bir sualı oxumaq istəyərdim. Gənclərin könüllü fəaliyyət göstərməsi üçün hansı platformalar məsləhət edərdiniz? Avropada könüllülük barədə məlumat verə bilərsinizmi? Ümumiyyətlə, Avropada könüllülük barədə gənclər çox maraqlanırlar, amma mən o mövzuya keçməmişdən öncə həmişə bunu qeyd edirəm. Azərbaycanda könüllülüyün təbliğatı və təşviqatı çox yüksək səviyyədədir və bugün Azərbaycanda, məsələn, Azərbaycan gəncliyi 2017-21-ci illərdə dövlət proqramı var, 2015-25-ci illər üçün Azərbaycan gənclərinin inkişaf strategiyası var. Bütün bu dövlət əhəmiyyətli sənədlərdə
könüllüyün təbliği əsas yer tutur və bugün Azərbaycanda könüllü çalışmaq üçün kifayət qədər platformalar var, kifayət qədər imkanlar var. Təbii ki, bu imkanlardan faydalandıqdan sonra sizin beynəlxalq arenaya çıxmaq istəyiniz normaldır, məqbuldur və qarşılanandır. Bu, Avropada könüllü xidməti 30 yaşına qədər, yenə də deyirəm, insanlar üçündür və bu xidmət çərçivəsində könüllü olan insanların bütün xərcləri təşkilat tərəfindən ödənilir və siz istədiyiniz sahədə gedib könüllülük imkanı əldə edə bilərsiniz. Növbəti bir sual. Çox sağ olun Doğun məlumat üçün. Mən də təşəkkür edirəm aktiv iştirak etdiyiniz üçün. Ümumiyyətlə, bu mövzuya olan maraq göstərir ki, gənclərimiz tərəfindən könüllü fəaliyyət çox böyük bir əhəmiyyətə malikdir. Mən növbəti bir sualı oxumaq istəyirəm. Könüllülüyün təşəkkür edirəm. Könüllülüyün məktəblilər üçün əhəmiyyəti nədən ibarət ola bilər? Ümumiyyətlə, hər bir məsələnin təbliği istər sağlamlığın təbliği olsun, istər istənilən bir maarifləndirmə işinin təşkilində vərdişin əmələ gətirilməsi çox böyük əhəmiyyətə malikdir. Və könüllülüyün təbliği üçün məktəb yaşlarından bu təbliğat işlərinin aparılması və məktəblilərin məktəbli dövründən etibarən könüllü fəaliyyət göstərməsi çox əhəmiyyətlidir və mən yenə də qeyd edirəm ki, sevindirici haldır ki, ölkəmizdə məktəblilərin də könüllü çalışa biləcəyi kifayət qədər platformalar var. Mən bir məsələni vurğulamaq istəyərdim. Ümumiyyətlə, könüllülük biz hər zaman qeyd edirik ki, şəxsi peşəkar bacarıqların inkişafına səbəb olur və könüllü çalışan insan cəmiyyətə töhfə verir. Bununla bərabər, bunun müqabilində bir sıra beynəlxalq tədqiqatların nəticələri göstərir ki, könüllü fəaliyyət göstərmək həm də insan sağlamlığı üçün çox böyük bir əhəmiyyətə malikdir. Mən burada nəyi vurğulamaq istəyərdim? Ümumiyyətlə, Amerikada Dəyişən Həyatlar adlı bir tədqiqat aparılıb və həmin tədqiqatın nəticələri göstərib ki, könüllü fəaliyyət göstərən insanlarda həyat məmnunluğu və depressiyaya olan meyillilik daha aşağı səviyyədədir və il ərzində 100 saat könüllü çalışan insanlarda xəstəliklərlə mübarizə aparmaq qabiliyyəti daha yüksək səviyyədədir. Ona görə də könüllü çalışan insanlarda təkcə hansısa peşəkar bacarıqların və yaxud da hansısa cəmiyyət üçün töhfə ilə yanaşı, həm də onların sağlamlıq vəziyyətlərinin də inkişafı əmələ gəlir, inkişafına gətirir, çıxardır. Bu baxımdan könüllü fəaliyyət çox böyük bir əhəmiyyətə malikdir. Mən bir qədər könüllü könüllülərin rolu məsələsindən danışmaq istəyərdim. Könüllülərin rolu nədən ibarətdir? Hər bir könüllü çalışdığı sahədə mövcud olan problemin həlli istiqamətində birbaşa iştirak edən, dedik ki, şəxsə fərdə çevrilir. Nəticə etibarı ilə öz gənclik sahəsi ilə dövlət arasında bir körpü rolunu oynayır və həmin problemlərin həllində dövlətlə birlikdə işləyən, ona yaxından dəstək olan bir insana çevrilir. Ona görə də könüllülərin rolu gənclik sahəsində danılmazdır və əvəz olunmazdır təbii ki. Məhz bu səbəbdən mən xüsusilə məktəb yaşlarından etibarən, tələbəlik yaşlarda daxil olmaqla hər bir insana, hər bir gəncə tövsiyə edərəm ki, könüllü fəaliyyət göstərəsiniz. Ona görə də çalışın ki, əgər hər hansı bir imkanlarla siz qarşılaşdınızsa, hər hansı bir layihə ilə məlumatlandınızsa, mütləq şəkildə həmin layihəyə müraciət edərək öz könüllü fəaliyyətinizi dəyərləndirəsiniz, öz könüllü fəaliyyətinizi, təcrübənizi daha da artırasınız. Bunun üçün Azərbaycanda yenə də qeyd edirəm ki, kifayət qədər platformalar var, kifayət qədər imkanlar var və həmin imkanların dəyərləndirilməsi sizin birbaşa özünüzdən asılıdır. Xüsusilə tibb sahəsində olan insanların könüllü fəaliyyət göstərməsi səhiyyədə və sağlamlıq sahəsində uğurun əldə olunmasında birbaşa əhəmiyyətə malik olan bir nüansdır, birbaşa əhəmiyyətə malik olan bir vaciblik daşıyan bir məsələdir. Ona görə də əgər nəzərə alsaq ki, səhiyyədə könüllülük haqqında da artıq bir əmr imzalanıb, bu məsələni xüsusi diqqətdə saxlamaq və bu məsələdə aktiv olmaq bizim hər birimizin borcudur və hər birimiz üçün əhəmiyyətə malik olan bir məsələdir.
Sağlamlıq vəziyyəti ilə barədə, Avropada könüllüklə barədə bəli məlumatlar soruşursunuz. Bu məsələ yenə də deyirəm aktualdır və həmişə də bu məsələ gənclər tərəfindən maraqlanılıb. Ona görə də düşünürəm ki, kifayət qədər əhatəli və bir çox məlumatların əks olunduğu bir video oldu. Əgər siz videodan yenidən məlumatlar əldə etmək və yaxud da hər hansı bir suallarınız qaldısa, siz yenidən şərh bölməsində qeyd edə bilərsiniz və həmin sualları biz cavablandıra bilərik. Mən izlədiyiniz üçün təşəkkür edirəm və bir daha Gənclər Günü münasibətilə bütün gənclərimizi təbrik edirəm. Dövlətimizin həyata keçirdiyi uğurlu layihələrdə, uğurlu işlərdə aktiv olmağa və könüllü fəaliyyət göstərməyə dəvət edirəm. Hər birinizə təşəkkür edirəm. İzlədiyiniz üçün çox sağ olun.